Arpa başlasın. Bakın görürsünüz ki arpa bugün sabah idi. Bir 15-20 günə bitilə də bilər. Ya bir ayın, gələn ayın 20-sində arpa biçini, taxıl biçini başlayır. Yaxşı. Sabirabad rayonu Hacıbəbir kənd sakini Əliyev Zabil əkinçiliklə məşğul olur. Kənd sakini əkdiyi əkinin gübrəsi üçün verilməli olan subsidiyanın gecikdirildiyini, bunun da onlara ziyan vurduğunu bildirir. Salam, salam, mənim Əliyev Zabil Sabirabad rayonu Hacıbəbir kəndindən. Bu torpaq pullarının subsidiya deyirlər, köçməməsi ilə bağlı müraciət eləyəcəm. Artıq bu günlər ayın 10-u deyil. Aprel ayının 10-u deyil. Hələ subsidiyalar köçməyib. Kənd Təsərrüfatı Nazirliyinə zəng eləyirik. Deyirlər ki, subsidiya baxır, subsidiya ayrı qurundu. Onlara da zəng eləyirik. Köçəcək, köçəcək. Baxın, arpa başlasın. Baxın, görürsünüz ki, arpa bugün sabah idi. Bir 15-20 günə bitilə də bilər. Ya bir ayın, gələn ayın 20-sində arpa biçini, taxıl biçini başlayır. Yaxşı. Bundan sonra subsidiyanın verilməsinin vətəndaşa nə xeyir olacaq ki? Yəni mən buna silitri haçan verəcəm? Quruyub saman biçiləndən sonra samana verəcəm mən? Boyu gibi dəyib. Yaxşı, silitri mən buna nə vaxt verəcəkdim? Baxın. Yəni belədir. Qaynar xəttlərə də zəng eləyirik. Hərəsi bir söz deyir. Vətəndaşlara deyirlər ki, biri deyir köçəcək, o birisi deyir bugün vaxtı yoxdur, o birisi nə bilim. Bir hərəsi bir söz deyir. Bunlar gəldilər deməli keçən ayın 15-i, 20-si, 25-i belə monitorik apardılar kənd təsərrüfatına. Görək kim əkib, əkmir. Qardaş, mart ayının axırında monitorik olar. Bu arpa başlasanda bunlar gəlir monitor qaparır. Bunu biraz tez gələ bilməziz. Baxın, görürsünüz ki, bax, fikirli. Baxın, deyək. Havalar biraz istilənən kimi bugün sabah dəyəcək. Yəni bu başlasıbdır. Bunun indən belə verilməsinin nə xeyri var ki? Kənd Təsərrüfatı Nazirinə zəng eləyir qaynar xəttinə. Deyirlər köçəcək. 20 gündən çoxdur ki, o sözü deyirlər, amma heç nə köçmür ki, köçmür.